Mən bugün zakazım var imiş. Həm plov, həm dolma, həm toyuq, həm paxlava. Mən haçan bişirərəm? Zato bişirmişəm. Ay ürəklərim, baxın hala, elə iş yaradır da bu qız yadır. Özün özünü tərifləmə, heç kim səni tərifləməz. Ay bacı, özüm özümü necə tərifləməyim? Gör talış qızı nələr eləyir. Talış qızları sizə eşq olsun. O birisi qızlar deyirlər bizə eşq olmasın. Sizə də eşq olsun. Yəni talış qızı aldınsa, xoşbəxtsən. Nömrə 1 qabaqdasan. İndi bizi aldılar, bizim qədrimizi bilmədilər. Bizi boş verin. Siz evləndirmək istəyirsinizsə, oğlunuzu, qızınızı talış qızı alın. Talış qızı alın. Bax belə dadlı yeyin. Bugünkü zakazım da gözəl bir ana zakaz eləyib. Oğlu burada tələbədir, oxuyur. O ananın əllərindən buradan öpürəm ürəyim, var ol. Mənə zakaz elədi. Qurban Bayramında günü məni sevindirdi. Qızım bişir, həm mənim balalarım sevinsin, həm sənin o iki balan sevinsin. Öpürəm sizi. Buyurun zakaz eləyin ürəklərim. Səhifəmizdə əlaqə nömrəmiz var. Var olun. Hə, ürəklərim, paxlava da bişdi, gətirirəm. Elə bunu da həmən ana zakaz eləyib, yemək zakaz eləyən ana. Bu da paxlavalar. Gör nə gözəldir. Həm yemək, həm paxlava. O, elə bil ki, uşağı burada oxuyur da. Hə, xanım zakaz eləyib. Buyurub siz də bax mənə belə zakaz eləyə bilərsiniz. Yeməklər, şirniyyatlar. Ürəyiniz nə istəyir? Tortlar, amma qabaqcadan deyin 1-2 gün. Bax ürəklərim nə qədər belə zakaz eləsəz, ha, o qədər də mənə köməklik eləyəsiz də. Tezliklə burada yaşamaydansa öz evimə keçərəm. Bir də buradan sizə demək istəyirəm ki, kredit götürdüm. Kuxna mebeli zad zakaz elədim, kreditə götürdüm. Kuxna mebelin içində plitə zad, o yan bu yan. Həm kredit ödəyərəm, həm ipotekanı ödəyərəm, evin pulunu. Ona görə buradan ürəkli insanlardan dəstək istəyirəm. Fərqi yoxdur. Həm mənim kartıma ata bilərsiniz, həm mənə zakaz eləyə bilərsiniz. Allaha qurban olum. Yəni özünüz görürsüz, bişirirəm. Özüm də hər şeyi siz üçün paylaşıram. Tezliklə qoy təzə evə keçim. Allah qoysa hər şey yaxşı olar. Buradan öpürəm mənə dəstək olanları. Allah köməyiniz olsun, Allah yanınızda olsun. Var olun.